Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Əliyev müharibə veteranlarına yanvar ayı üzrə ödənişlərin verilməməsinə aydınlıq gətirib. Xəzər Xəbərin xəbərinə görə Nazir müavini jurnalistlərə açıqlamasında bildirib ki, hazırda proses davam edir və burada bir neçə qurumun fəaliyyətindən söhbət gedir. Onun sözlərinə görə bu proses mərhələli şəkildə təmin ediləcək və yanvar ayının ödənişləri də veriləcək. Nazir müavini diqqətə çatdırıb ki, artıq Zəfər alt sistemi aktivləşdirilib və istifadəyə verilib. Zəfər alt sisteminə daxil olan şəxslər özləri barədə məlumatları e-sosial portalından ala bilərlər.